Selam. Bugünkü videomuzda kod, Unicode, char ve Unichar funksiyaları hakkında danışacağız. Mən Ləqəz Əlbəliyev 2022-ci ildə Bakıda may ayında keçirilməsi planlaşdırılan Azərbaycan Excel Days eventinin və eləcə də Baku Power BI və Modern Excel User Meetup qrupunun təşkilatçısıyam. Videomuzun pratik hissəsinə keçmədən əvvəl öncəliklə Symbol Set haqqında sizə qısaca da olsa məlumat vermək istəyirəm. ANSI, yəni American National Standards Institute Symbol Seti Windows işlətim sistemində Excel üçün əlverişlidir və Excel bu sistemdən istifadə edir. Hər bir gördüyünüz karakterin bir, yəni simvolun bir kodu vardır və bu kodun ölçüsü 1 bayttır. Və bundan ziyadə Unicode dediyimiz sistem var. Burada fərqli dillər, eləcə də ərəb dili və Yunan dilinə aid olan karakterlər var. Sadəcə bu karakterlər daha çox olub və bunların ölçüləri ANSI simvollar setindəki hər hansı bir simvolun ölçüsündən 2 dəfə artıqdır. Başqa bir kod və char funksiyası ANSI sistemi ilə işləyən bir funksiyadır. Bunlar ayrılıqda o qədər əlverişli deyildir. Amma bərabər işlədikləri zaman və hətta digər funksiyaların bir yerdə kombinasiyalı şəkildə tətbiq edildiyi zaman daha faydalı olurlar. Ümumiyyətlə, kod, yəni simvol seti 255 rəqəminə qədərdir. Gəlin, sequence funksiyası vasitəsilə biz 255-ə qədər sıralama eləyək. Bu bizim kodumuz olsun. Kods deyəlim. Və hər bir koda uyğun gələn biz simvolu tapmağa çalışalım. Bunun üçün char yazıb soldakı rəqəmləri seçsək, görəcəyik ki, hər bir kod üçün biz simvolu əldə eləyə biləcəyik. Məsələn, 112 kodunun qarşılığı P hərfidir. Və tam tərsi, gəlin, tutalım ki, bizim belə bir kodumuz, daha doğrusu simvolumuz var. Biz hər bir simvolun kodunu tapmaq istəyirik. Bunun üçün kod yazırıq və sol tərəfdəki hücrədə olan məlumatları seçirik. Məsələn, C hərfi 67-yə bərabərdir. Yəni, C hərfi, C simvolu 67-dir. Və yaxud da ki, 67 kodu böyük C hərfinə bərabərdir. Burada diqqət edilməsi gərəkən bir daha xüsus var. Məsələn, kod yazırıq. Tutalım ki, biz A hərfinin kodunu bilmək istəyirik. Bunun üçün dırnaq içərisi hissəsində böyük A yazırıq və mühərrəkdən bağladıqdan sonra Enter. Və yaxud da ki, tutalım ki, İlqar Zarbaliyevin kodunu bilmək istəyirik. Bunun üçün sadəcə yenə eyni qayda ilə dırnaq içərisində İlqar Zarbaliyev yazırıq. Amma diqqətinizə çatdırım ki, Zarbaliyev, diqqətinizə çatdırım ki, bu kod funksiyası birinci hərfin kodunu əsas alacaqdır. Yəni 73. Əgər biz 73-ə fikir versək, görəcəyik ki, yəni 73 i hərfinə uyğun gəlməkdədir. Bu şəkildə. Bundan sonraki mərhələ, gəlin biz simvolların daha geniş tətbiqinə başlayaq. Mən əvvəlcə belə qısaca məlumat vermək istəyirəm ki, bizim şəhərlərdə mənfəətlərimiz, yəni satışdan əldə etdiyimiz mənfəətlər var. Bəzi mənfəətlər, yəni sıfırdan böyük, bəziləri isə artıq zərər şəklində formalaşmışdır. Mən bu rəqəmləri dinamik olaraq rendere funksiyası vasitəsilə almışdım. Və bilmək istəyirəm ki, mənfəət etdiyim mağazların qarşısında, yəni tik işarəsi olsun, zərər etdiyim şəhərlərin qarşısında isə bu tik işarəsi olmasın və 3 cür tik seçəcəm. Bunun üçün, yəni tiki yerləşdirmək istədiyim hüceyrəyə mouse-u yerləşdirirəm, insert-dən symbols-a gəlirəm və symbol deyirəm. Burada, əgər fikir versəniz, görürsünüz ki, məsəl üçün, fərqli fontlar var. Məsələn, mənim axtarmaq istədiyim bu tik işarətləri Sego UI symbol fontundadır və subset olaraq DinkBuds var. Məsəl üçün, gəlin bunu seçəlim. Tutalım ki, birinci bunu. Insert deyirəm, close deyirəm. İkinci gəlin simvolu seçəlim.
Bunu seçək. Close. Və gələlim üçüncüsünə. Insert. Hər bir simvolun mən rəqəmini əldə etmək istəyirəm. Yəni, bilmək istəyirəm ki, bu simvolun kodu neçədir. Bunun üçün uni kod deyirəm və text hissəni seçirəm. Görürük ki, 99-89, yəni bu yuxarıdakı tikin kodudur. Və eləcə də sırası ilə 10.004 və 10.003 olaraq bərilənmişdir. İndi burada mən funksiyamı qurmağa çalışıram. Bunun üçün if funksiyasından istifadə edirəm və bildirirəm ki, əgər mənfəət burada diqqət edəniz gərəkən bir xüsus var. Sütun sabit qalır, sətirlər isə dəyişir. Bunun üçün F4 düyməsindən istifadə edirik. Böyüdür 0-sa, o zaman uni char, pardon, uni char 99-89. Bu da sətir sabit qalır. Sütun isə dəyişəcəyinə görə sabitləmə işlərini görürük F4 ilə bu şəkildə. Və əgər yəni mənfəətimiz yoxdursa, o zaman boş olaraq bizə bunu göstərsin. Okay. Sağ tərəfə çəkirik və eyni zamanda aşağı. Əgər fikir versək, görürük ki, həqiqətən də Gəncə, məsəl üçün, zərərlə bağlayıb. Lənkəran zərərlə periodu bağlayıb. Gəlin, bunu dinamik olaraq dəyişsək. Məsəl üçün, görürük ki, yəni hər dəfəsində bizim tik işarətlərimiz dəyişir. Daha önəmli bir özəlliyi var. Onun da haqqında sizə məlumat əldə etmək istəyirəm. Yəni, vermək istəyirəm daha doğrusu. Məsəl üçün, tutalım ki, mənim ən çox etdiyim mənfəət nədir? Yəni, əgər bunun haqqında məlumat yəni, vermək istəyirəmsə, biz char funksiyası vasitəsilə joining, yəni birləşdirmə eləyə bilirik. Öncəliklə gəlin, biz 44 və 32 nömrələrinə fikir verək. Məsəl üçün, char desək, üzr istəyirəm, char. Görürük ki, bu vergül işarəsini bildirir. Və yaxud da bir aşağı çəksək, bu da ki, space, yəni boşluq işarəsini bildirir. Bu kodları yadımızda saxlasaq, məsəl üçün yəni göstərmək istəyirəm ki, maksimum mənim mənfəətim necə olub? Yəni hansı belə deyəkim yəni hansı məbləğ mənim ən çox, yəni maksimum mənfəətim olub. Bunun üçün bərabərdir işarəsi deyirəm. Dırnaq işarəsini deyirəm. D maksimum profit is dırnaq işarəsini bağlayıram. Burada ampersand deyirəm. Char 32 bağlayıram. Sonra yenə ampersand deyirəm. Maksimum və üstünü seçirəm. Və gördüyünüz kimi de maximum profit is məsələn belə deyək, yəni 17.942, yəni Sumqayıt şəhərinə aiddir. Əlbəttə, bundan sonra siz yəni xlookup funksiyasından istifadə eləyərək onun hansı şəhər olduğunu daha da tapa bilərsiniz və bu dosyanı daha da belə deyək, zənginləşdirmək olar. Mənim axtaracaqlarım buraya qədər. Ümidvaram ki, char və kod funksiyası və eləcə də unichar və unicode funksiyaları sizin irəlidə Yəni, işlərinizdə daha çox asanlıqlar əldə etmənizə yardımcı olacaqdır. Bir sonraki videomuzda text funksiyalarından find, search və substitute, replace haqqında danışacağıq. Uğurlu günlər arzu edirəm.